Mən Atayev Əfsanə, Əhməd qızı, Naxçıvan şəhər rayonundanam. İndi Elazığ başı da yaşayıram, Binəqədi rayonunda. Yoldaşım rəhmətə gedib, 1 il 3 aydır. Bir oğlum var, özüm ürək xəstəsiyəm. Yəni kartiskam da var hal-hazırda. Ağır burada bronxit xəstəlikdir. Yəni giriş-çıxış kağızım da var hamısı. Məndə axırıncı ay 2006-da girdiyimdir. Onu mən hər ay 6 aydan bir yatmalıyam. Balnisədə bu ürəyimlə əlaqədar pensiyaya görə indi də yata bilmirəm. Yanıla bilmirəm. Bir də ki, mən sosial yardımına müraciət eləmişəm, mənə deyir sənə düşmür. Get iş tap, işlə. Bizi maraqlandırmır. Ölərsən, qalarsan. Bir də şikayətim odur ki, bir uşağım var. Məktəbə getmək üçün alacağım yoxdur. Yəni mən işləyə bilmirəm. Ata vərəm xəstəsi idi, rəhmətə getdi. Onun 60 manat pensiyası uşağa kəsildi. O 60 manatı mən neçə yerə bölüm? Forma alınmı, yedirdimmi ya neyniyim? Mən bir dənə xahişim var ki, mənə köməkliyi eləsinlər. Özüm barədə də, sosial barəsində uşağın məktəbinə. Bir dəfə də Mehriban xanıma müraciət eləmişəm. Oradan da mənə imtina gəlib. Yəni imtina, yəni belə bir kağız gəlib ki, düşmür. Heydərli fondunda. Mənə gəlib, o da deyib sənə düşmür. Get işlə dolandır. Bizlik burada elə bir İş şey yoxdur. mühəndisliyin məşğulluq idarəsinə falan. Yox, ürəyimlə əlaqədar eləyə bilmirəm. Biraz İşləyə ayağı da bilmirəm. işləyə bilmirsiniz. Yox, hələ işləmişəm evdə, hal-hazırda bir ayda çıxmışam. O evin yiyəsində yıxılmışam. Onlar deyib bizlik deyib başıma bir iş gələr. Qalarıq belə, ürəyimə əl vermir işləməyə. Hal-hazırda boğuluram. Ona görə işləyə bilmirəm. Bəs övladınızın sentyabrın 15-ində məktəblər açılır. Əgər Forması yoxdur. forması yoxdur, heç nəyi də yoxdur, olmasa da buraxmayacam. Məktəbdən gəlsələr, deyəcəm mən buna görə buraxmıram. Alın, verin, göndərim. Yoxdur, oturacaq yanımda. Sizə pensiya da kəsilmir bununla bağlı. Yox, mənə deyir, balnisədə yat 2 il, 6 ay, yəni 2 il yat, sonra sənə pensiya düşəcək. Mənim aldığım pensiya atanın pensiyasıdır, 60 manat. O da vərəm xəstəsi olduğu üçün pensiyalıdır. O da rəhmətə gedəndən sonra kəsildi uşağı 18 yaşına qədər. Ondan sonra deyir almayacaq. Bu 60 manatdan başqa bizim evə gəlir yoxdur. Gəliriniz yoxdur. Yox. Yox. Harada iş üçün gedirəm, deyir 35 yaşım var, bizə lazım deyil. Bizə 18-dən 22-yə qədər. Bəs mən onda bu yetimi neyniyim? Səhiyyə Nazirliyinə getmişəm, mənə deyir, mənə maraqlı deyil. Uşağın evdə qazda qaldı, suda qaldı. Mənim üçün maraqlı deyil. Get işlə. Axı ürəyim əl vermir işləməyə. Mən boğuluram. Sizin bu müalicəniz dövlət xəstəxanasında olmalıdır, yoxsa özəl? Fərqi yoxdur. Harada olursa. Məni Təhsil Nazirliyindən göndərmişlər bir dəfə. Elə axırıncı dəfə yatışım onda olubdur. Dövlət xəstəxanasına müraciət eləmisiniz, sizi müalicə Yox, etsinlər. özəldə olmuşam. Pasiyoka Kirovda özəldə 11 ya 12 gün yatıb çıxmışam. Axırıncı yatışım olub mənim. Dövlət xəstəxanası qəbul etmir sizi. Getməmişəm. Özəldə olmuşam. Kimə müraciət edirsiniz burada? Yəni hansı aidiyyət orqanlara müraciət edirsiniz? Sizin bu müraciətinizə baxsın, sizə köməkli olsun. Mən əslində istəyirəm Mehriban xanıma, İlham və prezidentimiz İlhama, yəni müraciət edirəm mənim uşağımla, mənimlə bağlı köməkli eləsinlər. Məktəblə bağlı, öz xəstəliyimlə bağlı, sosialla bağlı. Mənim yəni yaşayışım da yaşayış deyil. Bir yaşayış deyil. Dolanışığım da dolanışıq deyil. Mənə qonşu biri verir, biri vermir. Ona niyə ümid olmalıyam ki, mənə bir qab yemək versin, verməsin.